Azərbaycan Demokrat Respublikası başlıqlar tərəfindən işğal edildikdən sonra Azərbaycan təbii ki gözlənilirdi ki yeni bir milliyyətçilik və milli siyaset baş verəcəkdi. Amma ilkin mərhələdə başlıqlar Azərbaycanda başlanılmış milli prosesi, milliyyətçilik siyasetini dəyişdirmədilər, tam mənasıyla dəyişdirmədilər. Millətin adı və dilin adı hələ də türk olaraq qalırdı və bunun əsas məqsədi ondan ibarət idi ki, başlıqlar Azərbaycan nümunəsində digər türk dövlətlərinə, yaxın şərqdə mövcud olan müsəlman dövlətlərinə, müsəlman xalqlarına başlıqizm ideyalarının yayılmasını istifadə etmək istəyirlər və təəccüblü deyil ki, məhz 1926-cı ildə ilk türkoloji konqres məhz Bakıda keçirilmişdi və onun da əsas məqsədi türk xalqları üçün də ortaq dilin, ortaq əlifbanın, ortaq dəyərlərinin formalaşması idi. Təbii ki, buradakı əsas məqsəd türk xalqlarının birliyini formalaşdırması deyildi. Məhz bolşevik ideyalarının digər türk xalqlarında, müsəlman xalqlarında da yayılmasına nail olmağı idi. Amma 1936-cı ildə bütün SSR-də Stalinin yeni milliyyətçilik siyasəti başlandı. Bu yalnız Azərbaycana aid deyildi, amma əlbəttə ki, Azərbaycan bu proseslərdən öz nəsibini aldı və bu siyasət nəticəsində xalqın adı dəyişdirilərək Azərbaycanlı və dilin də adı eyni ilə də dəyişdirilərək Azərbaycan dili olaraq qoyuldu. Yalnız bu kifayət deyildi və əsas məsələ bundan sonra xalq üçün yeni tarixin yazılması, onun köklərinin bərkidilməsi məqsəd daşıyırdı və beləliklə də Azərbaycan tarixi, Azərbaycan xalqının mənşəyi uzanaraq mediyalara qədər uzadıldı və yeni tarix yazılmağa başladı. Burada əsas məsələlərdən biri ondan ibarət idi ki, yeni adda yeni etnos formalaşdırmaq, yeni millətin formalaşdırılması məsələsi gündəmdə deyildi. Əsas bu siyasət tamamilə etnofederalist siyasətin nəticəsində həyata keçirildi. Etnofederalist siyasətin məzmunu nədən ibarət idi? Bu siyasətə əsasən yerlərdə tütulu bir etnos qurulurdu. Həmin etnos digər etnoslara müqayisədə daha tütulu hesab, onlara daha üstünlük verirdi. Amma digər etnik qruplar isə öz deyək ki, çərçivələrində, öz ərazilərində onlara da müəyyən səviyyədə mədəni və hətta bəzi hallarda ərazi muxtariyyəti də tətbiq edildi. Və bu fikirdən çıxış edərək qeyd etmək lazımdır ki, həmin dövrdə formalaşdırılan yeni deyək ki, adda ki qrup Azərbaycanlı adı ilə yeni bir millət deyil, yeni bir etnos formalaşdırdı və bu siyasətin məqsədi deyəlim ki, Azərbaycanda yaşayan bütün xalqları bir vətəndaş kimliyində, Azərbaycan vətəndaşı kimliyində formalaşdırmaq deyildi. Sadəcə olaraq türklərin adını dəyişdirilib Azərbaycanlı qoyulmasından ibarət idi.